Ermənistanın baş naziri Nikol Paşinyan bəzi dövlətlərin, o cümlədən ölkəsinin müttəfiqlərinin sifariş edilən 100 milyonlarla dollar dəyərində silah tədarük etməkdən imtina etdiyini bildirib. Bunlar ağrılı reallıqlardır və biz vəziyyəti dərindən təhlil etməliyik deyə Paşinyan Ermənistan hökumətinin iclasında bildirib. Hökumət başçısı vurğulayıb ki, Azərbaycan Ermənistana silah verilməsinin qarşısının alınmasında mühüm rol oynayır. Ermənistanın PAS nəşri isə yazır ki, Paşinyan Avropa İttifaqının qeyri-rəsmi samitində iştirak etmək üçün oktyabrın 6-sı Praqaya səfər edəcək. Başnazirin samitə Azərbaycan və Ermənistan arasında sülh sazişinin ilkin variantı ilə qatılacağı gözlənilir və bildirilir ki, Ağ Evdə Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik üzrə müşaviri Jack Sullivanın təşəbbüsü ilə Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev və Ermənistanın təhlükəsizlik şurasının katibi Armen Qriqoryan arasında keçirilən görüşdə sözü gedən sazişin ilkin variantları müzakirə olunub.